Selinkler ev. Səhər günəş doğulur, sonra hər ev, hər yuva oyanır. Kimlərsə özləri yavaş-yavaş gözlərini açır, kimisi mehribancasına, bəziləri isə sevinclə yatağından tullanır. Bal ilə yaxma yeyən hər kəs son xəbərləri müzakirə edir. Proqnoz pisdir, fırtına gəlir, dəhşətli fırtına. Çaxnaşmadan yaxşıca hazırlaşmaq lazımdır. Odun və yemək ehtiyatı görün. Qorxular yox olsun. Hər kəs işə başlayır. Birlikdə olmaq lazımdır. Və budur, artıq hamı fırtınanı qarşılamağa hazırdır. Külək bütün gücü ilə əsir. Ancaq qorxulu heç nə yoxdur. Hər kəsin güvənli evi var. Tülkü balası soruşur. Bəs o çöldəki kölgələr nədir? Uzaqdakı dumanda əsən küləyin altında iki kölgə görünür. Heyvanlar və quşlar pəncərədən yad olanlara baxırlar. Onlar kimdir? Burada nə işləri var? Onlar nə istəyirlər? Evimizi əlimizdən almaq istəyirlər? Ya bizim yeməklərimizi, yoxsa bizim əşyalarımızı mı? Küləkdə elə soyuqdur ki, biz çay gətirmişik, xahiş edirik isinməyə icazə verin. Çöldən eşidilir. Sobadakı alov demək olar ki, sönmək üzərədir. Ən yaxşısı bizim qonşulardan soruşun. Cavab verildi. Biz çox acıq və biz aromalı çay gətirmişik. Gəlib çayı peçeydə ilə içək. Fırtınadan səs gəldi. Bizim yeməyimiz yoxdur. Başqa birindən soruşun. Gecə qaranlıqdır və biz çay gətirmişik. Olar mı biz sizdə gecələyək? Qaranlıqdan eşidildi. Bizə burada onsuz da dardır. Başqalarından soruşun. Onlara cavab verirlər. Amma yaxınlıqda başqa heç nə yoxdur. Sadəcə təpəlik. Heç nə, deyir böyük qardaş. Bəlkə təpəlik daha qonaqpərvər olar. Və beləcə onlar küləyə qarşı gedirlər. Bir-birini qucaqlayaraq irəliləyirlər. Birdən kimsə onlara səslənir. Gözləyin! Tülkü balasında yenə də onlar üçün nəsə tapıldı. Bu nə yeməkdir, nə də od. Onun istisi azdır. Bəli, işığı da, dedi tülkü balası. Fənər bizə çox yarayacaq. Böyük qardaş gülümsəyərək cavab verir. Hava getdikcə soyuyur. Təpəciyin üzərində hava ağarmağa başlayır. Böyük qardaş pəncəsini qar dənəciklərinə uzadır. Kiçik olan isə onları dili ilə tutur. Qar o qədər güclü yağırdı ki, yer qısa müddətdə qabarıq bir xalça ilə örtüldü. Ayı balaları bir-birinə baxır və gülürlər. Bu gecə qar onları xilas edir. Tülkü balasının evində çaxnaşmadır. Qar küləkdən daha qorxuludur. Onun ağırlığı altında damın örtüyü əyilir, əyilir və dözmür. Biraz da, biraz daha və sən çölə çıxmaq məcburiyyətindəsən. İndi onlara nə olacaq? Çox soyuqdur. Ana tülkü titrəyir. Necə də qaranlıqdır. Ata tülkü köks ötürür. Baxın, baxın, orada işıq var, deyir tülkü balası. Onlar işığa nə qədər yaxınlaşırdılarsa, havadan nanə, darçın və zəncəfil qoxusu bir o qədər çox gəlirdi. Tülkülər məmnuniyyətdən gözlərini qıyırlar. Necə də dadlı qoxur. Təəccüb doğuran işıqlar düz yaxınlıqdadır. Qar ancaq yağır, yağır.
Külək isə ancaq olayır, olayır. Tülkü balası irəli addım atır və bərkdən qışqırır. Küləkdə çox soyuqdur, gecə isə qaranlıqdır, biz peçeniyə gətirdik. Buraxın bizi zəhmət olmasa, isinək. Əl fənərinin işığı zəifləyir və bura olduqca dardır. Amma peçeniyəli çay hər kəs isidər və dostlar üçün əlbəttə hər zaman yer tapılar. Beləcə yadlar dost oldular. Ayı balaları ana tülkünü, tülkü balasını və ata tülkünü özlərinin qardan evlərinə qəbul etdilər. Təpənin üzərində qar fırtınası elə dinmişdi ki, hətta ay da gizlənməli oldu. Bir evin olmağı gözəldir. Hətta bu sadəcə bir oyuq, bir koğuş və ya bir yuva olsa belə. Burada çox rahat və güvənlidir. Və fırtına qorxulu deyil. Ancaq pis hava şəraitinə məruz qalanlar üçün geriyə sadəcə ümidlə qapını döymək qalır.